Bugün Prezident İlham Əliyev Rövnəq Abdullayevi SOCAR Prezidenti vəzifəsindən azad edərək İqtisadiyyat Nazirinin müavini təyin edib. Sözü gedən sərəncamla bağlı Dövlət Neft Şirkətinin sabiq Prezidenti Rövnəq Abdullayev unikal açıqlama verib. Cənab Prezident İlham Əliyev məni Azərbaycan Dövlət Neft Şirkətinin Prezidenti vəzifəsindən azad edərək İqtisadiyyat Nazirinin müavini təyin edib. Prezidentin sözü gedən sərəncamını yüksək qiymətləndirirəm. Buradakı işimə yeni təyin olunduğum üçün geniş açıqlama verə bilməyəcəm. Qeyd edək ki, Rövnəq Abdullayev 2005-ci ildən SOCAR-ın prezidenti idi.